O zaman çekiye yolculuğu başlasın. Çatdıq, otelə də gəldik, otağımıza da yerləşdik və otel çox gözəldi, yəni Şəkin özü də çox gözəldi, otel də çox gözəldi, otağımız da çox gözəldi, biz çox bəyəndik Ləmandan. Otelimiz Marxal otelidir, indi otağımıza yerləşdik, əynimizə dəyişdik, hava biraz qəribədir, bir soyuq olur, bir günəş çıxır. Gedəcəyik oteldən kənara bir yer var, restoran, gedəcəyik orada oturacaq, mən də bilmirəm adını və otelimizin, otağımızın mənzərəsinə baxın, sizə göstərim. Lan yanar o da dalandı, ben gülüm gül, yarın hep zaman dolmaz, benim kimi... Liman yarışı. Gözlü story'e de çekeceğim. Evet, limanla liman yarışı edeceğiz, gel. Good luck. Hayır, 3, getir, 3, 2, 1. Restorandan çıxdıq. Bu restoranın adı Cənnət Bağı adlanır və çox gözəl restorandır. Əgər Şəkiyə gəlsəz, bura mütləq gəlin. Çox gözəldir. İndi gedirik otelə. Ləmanla mən biraz gəzəcəyik. Otelə gedəcəyik, sizə də göstərəcəm elə. Evet, hamısını atdım. Əla, ilk başa alınmadı. Amma... Herkese ikinci günden salam. Bugün Ləman xanım gözləyin. Tabii ki yine mama gibi getdi. Baş başa biz geç hazırlaştığımız ve geç durduğumuz için biz burada kaldık. Bu lift niye açılmır? Ha. Dünən bowlingdən sonra biz Ləmanla fitnesse getdik. Ama video çeken müəllim çünkü çok yorulmuştuk. O kadar qaçdıq, o qədər ağırlıq qaldırdıq ki, yorulmuşduq artıq. Və kameramı da özümdən götürməmişdim həm də. İndi gedirik səhər yeməyinə, bugün çoxlu şeylər eləyəcəyik. Məsələn, zipline-a gedəcəyik, Şəkixan sarayına gedəcəyik. Sonra nə eləyəcəyik? Bütün aktivitələri eləyəcəyik də. Pancake yoxdur. Hardadır? Hardadır? İndi gəldik ilk durağımız olaraq Alban kilsəsiyə. İndi içəri girəcəyik buradan. Gəlin girək içəri də baxaq. Dağlarda bər sevərlər, ağaçda bər sevərlər. Özünə çox güvənmək, üstünə yar sevərlər. Mən güləm gülüzüm, yarın olmaz. Mənim kimi gözəlidir, sevməmək olmaz. Mən güləm gülüzüm, yarın heç zaman solmaz. Mənim kimi gözəlidir, sevməmək olmaz. Yarın sevməmək olmaz. Aşmıram, küsmüşəm, barışmıram. Hamıdan gözəl mənəm, lakin heç danışmıram. Mən güləm gülüzüm, yarım heç zaman solmaz. Evet, ikinci duramız hazırda zipline. Gedirik zipline'a.
Ukrayna. Burada kişi başı 15 manattı. Buradan giyindirirler. Buradan o tarafa girsen orada aynı formada tikilip sarı renkte. Orada yine aynı proses gelir ve kaydırsan. Kaydanda da kuturasın kaydasız. Birinci bundan yukarıda kusurduğunda kaydasız. Maksat belə deyim, stres de, heyecan da, mənzərə de. Elimizi aşağı götürürüz. Teşekkürler, teşekkürler. Evet, elimle bunu tutacağım. Evet, gedirik. Gel Eman. Korkma. Korkma. Hazırsan? Aha, hazır. Bir tane bundan tut. Buradan? Elini bırak, yok bir tane bundan. Bundan, okey. Böyle, böyle. Bıraka da bilersin elini. Ha, okey, al onu da bırakalım. Bugün ayın üçüdür degilim nalay ay narinay. Bugün ayın üçüdür degilim nalay ay narinay. Evet, ağlaydı. Ne bostan içidir, yar girme bostan içidir. Dodakların ham şeker, dodakların ham şeker. Dilin badam içidir, yar dilin badam içidir. Dilin badam içidir, yar dilin badam içidir. Oğlum dedi ki, üçe kadar sayının bıraktı. Bir dedi bıraktı. Bir dedi, pramayı bıraktı bize. Kemele. Kız belin incedir, ay ince. Leblerin gonçadır ay gonça. Kız belin incedir, ince. Leblerin gonçadır gonça. Kız belin incedir, ince. Leblerin gonçadır gonça. Evet, geldi Şeki Han Sarayı'na. Ben size de gösterim. Dam istedir damımız de gülüm nanay ay narinay. Dam istedir damımız de gülüm nanay ay narinay. Koşadır eyvanımız yar koşadır eyvanım. Ben tanış geldim, ben buraya gelmişim. Memnun da yanıma değil. Valla gördüm. Olmaz. Problemimiz var ki içeride video çekmek kadarandı. Sadece şöyle böyle çekebilirim. Çünkü içeride bazı nakışlar var ki onları çekip bir yere paylaştığınız zaman farklı yerlerden onu uğurlayabilirler. Yani ideyanı uğurlayabilirler, özünü uğurlayabilirler. Onun için de içerisine video çekmeye ve şekil çekmeye icazı yoktu. Bu için ben de çekilmeyeceğim ama size bu şekilde göstereyim. Koşadır eyvanımız, yar koşadır eyvanımız. Sen oradan çıkmam buradan, sen oradan çıkmam buradan. Hey, hey. Kör olsun düşmanımız, yar kör olsun düşmanımız. Kız belin ince, diray ince. Evet, kameramanlık söyledim insanlara. Allah. Kız belin incedir, celepleri gonçadır gonça. Kız belin incedir, celepleri gonçadır gonça. Evet, geldik Şəkinin ən məşhur restoranlarından biri olan Gagarin restoranına. Bura Şəkinin ən məşhur restoranlarından biridir. Əgər siz də Şəkiyə gəlsəz, bura mütləq gəlin. Pit sevənlər bura gəlib yemək yiyə bilər, çünki bura həqiqətən çox məşhurdur. Şəkiyə gələnlərin bir çoxu bura gəlir məhz pit yemək üçün. Siz mən piti sevmirəm, yeməyəcəm.
Ama siz gelseniz yiyebilirsiniz. Sermişem çemendedir, sermişem çemendedir, yar sermişem çemendedir. Dünya gözele dönse, dünya gözele... Evet, geldik. Oğuz Halxalam. Biz burası da bir dəfə gəlmişdik. Mənim Qəbələ vloqumda. İndi yenə gəldik Ləmangillə bərabər. Biz gələndə bura ödənişsiz idi. Amma indi dəyişib. Kişi başı 2 manatdır. Uyda! Burada insanlar balıq tutur. Yala, Kırsıqa! Yala! Yala! Yala sen! Allah Allah. Mənim gözüm səndədir, yar mənim gözüm səndədir. Mənim Gəldi Just Coffee-yə. Bizə otelimizi bir broşür vermişdilər ki, gəlib yol üstü gəlib bir kofe çək. Qəbələdə yerləşir. Balaca bir kafedir. İndi hava yaxşı olduğu üçün biz içəridə içdik. İçərisində piyanə var. İstəyən çala bilir, mən də çaldım. Yəni çox qəşəngdir, mən kofeyi içdim. Qəşəng yol üstü gələ bilərsiniz. Gözüm səndədir, yar mənim gözüm səndədir. Qız belin incədir, ay incə. Belin incədir, ay incə. Ləblərin qonçadır, ay qonça. Evet, saxladıq yolda qutab, başına qutab yeyə gedirik. Dartdıdır.